Salam, hər birinizi xoş gördük. Studiyada mən İsmail İslamoğlu. Bugünkü müzakirə saatının qonağı Xural qəzetinin təsisçisi və baş redaktoru və eyni saytın Xural.com saytının rəhbəri Əvəz bəy Zeynaldı. Əvəz bəy, xoş gəlmisiniz, xoş gördük. Xoş günüzə gəlmiş. Əvəz bəy, Azərbaycan mətbuatının hal-hazırki durumunu necə qiymətləndirir? Azərbaycan mətbuatının hal-hazırki durumu yoxdur ki. Yəni, mən məsələn, həbsdən çıxanda mənlə soruşdular ki, vəziyyəti necə qiymətləndirirsiniz, dostlarınız yerində qaldım filan. Mən dedim, ki, binalar yoxdur. Mən çıxdım ki, 3 ildə yekə-yekə binalar yoxdur, qəsəbələr yoxdur. O da olan insanlar. İndi Azərbaycan mətbuatının durumu o qədər ağır, o qədər gərgin vəziyyətlərdir ki, məsələ, demək, bənzətsək ki, xərçəngə yoluxmuş, metastaz vermiş bir xəstəyə bənzətsək, ölüm ayağında, sayılı günləri qalıb, bəlkə o da doğru olmur. Amma çox ağırdır. Müstəqil yazılı media yoxdur artıq. Azərbaycan telemekanında müstəqil fikir söyləyə biləcək televiziya kanalları artıq yoxdur. Ümid ayrı-ayrı fərqlərə qalıb. Biz partizan döyüşünü xatırladır. Yəni, burada bir internet saytı çıxır, bir balaca populyarlaşır, nəyisə sözünü deyir, ya bağlayırlar, ya həbs edirlər. Sonra digər bir yerdə bir cavan uşaq çıxır, sonra bir başqa yerdə onu tuturlar, aparırlar əskərliyə, sonra bir başqa yerdə. Yəni, bu işğal olunmuş SSR-i 2-ci dünya müharibəsi dövründə işğal olunmuş ərazilərdə partizan müharibəsi gedirdi. Bax, Azərbaycanın müstəqil mətbuatı indi həmin o partizan müharibəsini xatırladır. Bir qrup orada çıxır, bir qrup orada çıxır, amma düzənli müstəqil media anlayışı yoxdur. Çalışırıq müəyyən məsələlər ətrafında, amma çox çətindir. Yəni, Azərbaycanın müstəqil mediası bu hakimiyyətin çox uğurlu xarici və daxili siyasətin nəticəsində məhv olub. Yəni, bizim hakimiyyət möhtəşəm bir şəkildə, çox əmin bir şəkildə onları təbrik eləmək düşər. Yəni, onlara təbrik düşür ki, onlar Azərbaycanın müstəqil mediasını dəfn eləyə bildilər. Sizcə bu mətbuatı, Azərbaycan mətbuatını ümumilikdə bu hala salınmasında ən böyük rolu olan şəxs kimdir? Həzrət Əlinin bir sözü var. O deyir ki, uzaq Ərəbistan səhralarında bir qurd bir quzunu yiyərsə, günah məndədir. Ya qurdu öz başına buraxmışam, ya da quzunu müdafiəsi. Ölkədə müstəqil media yoxdur mu? Müstəqil media təqiblərə, təzyiqlərə məruz qalır? Müstəqil media əhli həbs mi olunur, öldürülür mü, tutulur mu? Bu ölkədə bir günah payı var, o da hörmətli, möhtərəm cənab İlham Əliyevdir. Yəni, İlham Əliyevin xəbər olmadan bu ölkədə nə səmalarımızda quş uçmaz, nə o eşdən, o gedən maşınların səsi gəlməz. Qurt quzu ilə otlayar. Ona görə də mən çox adam qiymətləndirə bilərəm. Mən uzun müddət Azərbaycan mediasının ən əsas problemlərindən biri Əli Həsənovla mətbu savaşım olub. O mətbu savaşın nəticəsində Əli Həsənov məni həbs elətdirib. Yəni, Xural qəzetinin üstündən tankla keçiblər, bizi yerlə bir eləyiblər. Biz 10 ildə özümüzə gələ bilmirik. Yəqin ki, inşallah bir 10 ildə özümüzə gələ bilmərik. Çünki dövlətlə vuruşacaq halda deyirik ki, hələ dövlətin də səlahiyyətlərini əlində mənimsəmiş, özünü dövlət elan eləmiş adamlarla vuruşmaq olmaz ki. Yəni, mən Azərbaycan mediasının, hakimiyyət yönlü medianın 5 qəzetindən vuruşaram, Mətbuat Şurasından vuruşaram, Kif Defesinlə vuruşaram, amma mən dövlətlə vuruşamaram ki. O mənada Azərbaycanda bütün media siyasətinin təbii ki, başında hörmətli cənab prezident durur və onun mətbuatının, Azərbaycan mətbuatını idarə eləmək üzrə kuratorları var, əlaqələndiricisi var, koordinatoru var, bu da hörmətli Əli Həsənovdur. Və bugün medianın bugünkü hala gəlməsində birbaşa günah payı demək mümkün olarsa, günah payı, məsuliyyət daşıyan adam həmin Əli Həsənovdur və təbii ki, həmin İlham Əliyevin tapşırıqları, direktivləri sayəsində biz o siyasətin nəticəsində bu hallara düşdük. İndi mən sizə baxıram, bizim
15-20 il, 25 il əvvəl bizim Azərbaycan mediasında biz də belə idik. İndi sizin oynadığınız missiyanı biraz biz oynayırdıq. Dəliqanlı ona ilişirdik, buna söz atırdıq, buna daş atırdıq, bizə cavab verirdilər. Biz o qədər müstəqil media əhli var idi ki, o qədər müstəqil media var idi ki, o qədər çox sayılı qəzetlər, çox sayılı jurnalistlər var idi ki, biz heç görünmürdük. Heç bir yerdə görünmür. Amma indi görünmək çox asandır. Çünki indi heç nə yoxdur. İndi çıxıb heç qeyri-peşəkar da olsan, heç peşəkar da olmasan, indi həqiqəti demək çətindir. O zaman həqiqəti deyən o qədər yerlər var idi ki. O zaman yalanı deyənlər çox az idi. Yalan yavaş-yavaş yalanı dedilər, yalanlar artdı, artdı, artdı. Ondan sonra həqiqət qaçmağa başladı, həqiqət azaldı. İndi həqiqət yoxdur. İndi həqiqəti deyəni çıraqla axtarırıq. O zaman yalanı deyəni hamı deyirdi, ay da, filan kəs, filan qəzet satılıb. 1998-ci ildə 525-ci qəzetlə Şərq qəzeti satıldılar. Yəni, hökumətin səngərinə keçdilər, da hörmətli hakimiyyətin tərəfinə keçdilər. Biz onda bunu biz Millətin Səsi qəzetində verdik. Millətin Səsində Qənimət Zahid möhtəşəm bir yazı yazdı və orada dedi ki, 525-dən Şərq qəzeti səhvini dəyişdi. Bilirsiniz nə bum qalxdı, bilirsiniz necə gündəm dəyişdi, bilirsiniz bizim üstümüzə necə gəlirdi 525-dən Şərq, bilirsiniz onlar necə həyəcanlan dünyanı dağıdırdılar ki, ay da, biz satılmamışıq, biz tərəf dəyişdirməmişik. Fikir verin, ha? İki qəzetdən söhbət ki, bunun arxasınca nələr gəldi, kimlər getdi, adamların, elə adamlar mövqələrini dəyişdi, elə adamlar müstəqil mətbuatın səngərindən digər tərəflərə keçdi ki, elə qıyımlar baş verdi ki, Azərbaycanda artıq bir söz, bugün heç kimin tanımadığı bir balaca, gəncəcik bir uşaq, sabah bütün ölkənin tanıdığı adama çevirir. Bilirsiniz niyə? Həqiqəti deyir ona görə. İndi həqiqət demək yasaqdır. Əvəz bəy, lap əvvəldən götürək, bugünkü günə qədər gələk. Sizcə, hansı zamandan bəri Azərbaycan mətbuatının çöküş durumu başladı? Dedim mən, bayaqları Millətin Səsindən misal gətirəndə elə o dövrlər idi. 96-cı ildə senzura götürüldü və Heydər Əliyevin Azərbaycan mediasına görünməmiş nisbətdə diqqəti yarandı. Yəni, Azərbaycan hakimiyyəti başa düşdü ki, o zaman dəbdə idi. Jurnalisti döyürdülər, oğurluyurdular, nə bilim, şilləliyirdilər, qorxudurdular, belə bir şey. Sonra Azərbaycan hakimiyyəti gördü ki, bu yolla jurnalistlərin sıralarını seyrətmək mümkün deyil. 98-ci ildən qərar verildi ki, Azərbaycan mətbuatını puluna satın almaq. İndi bizim dostlarımızın hamısı durar, əsəbləşər, deyərlər ki, yox, biz satılmamışıq, o zaman səngərlərini dəyişmək. Yəni, xəttə o biri tərəfə keçmək. Yəni, bunu onlar çox məmnuniyyətlə qəbul edirlər. İndi, heç kim də bunu inkar eləmir. 98-ci ildən Azərbaycan mediası bir-birinin ardınca, dedim ki, ilk nümunələr 525 və Şərq qəzeti idi. Hələ o uzun müddət bir etalon kimi qaldı. Bilirsiniz, jurnalistlərlə danışanda nə deyirdilər? Deyirdilər ki, 525-ə verdiyimiz qədər səhərdə verərik. Hətta dedilər ki, bir dəfə mənlə danışıqların birində mənə demişdilər ki, sizə 525 və Şərq qəzetinin ikisinə verdiyimiz qədər verərik. Yəni, o elə bir ki, deyirlər, bir unsiya qızıl, bir barrel neft. Şərq qəzetindən 525-ci qəzet bir növ elə olmuşdu o zamanlarda. 98-ci ildən bu məsələni də hörmətli möhtərəm, möhtəşəm Rıza İbadov başlamışdı. Yəni, Azərbaycan mediasının satın alma mərhələsini həmin deputat başlamışdı. Rıza İbadovun sayəsində başlamışdı. İlk dəfə hörmətli İlham Əliyevlə müsahibə getmişdi 525-ci qəzetdə. Allah rəhmət eləsin, Elçin Səlçukun imzasından. O, çox kritik bir dönəm idi. O dönəm bizim tarihimizi dəyişdi. Yəni, o zaman o fərqinə varılmırdı. Amma biz sonraki zaman etibarilə 98-ci ildən Azərbaycan mediasını çox ciddi paralar xərcləyərək sustura bildilər. Bir dəfə Əli Həsənov cənabları, hörmətli prezidentin hörmətli köməkçisi Mətbuat Şurasına iclasa gəlir. Baxır ki, qapıda çox belə əndirabadi maşınlar durur. 150 min, 200 min, 250 min qiymətində. Əflatun Amaşovdan soruşur ki, bunlar kimindir? O deyir ki, redaktorların. O deyir, bəs siz deyirsiniz, biz yaxşı yaşamırıq. Yəni, Azərbaycan mediasına ayrılan 100 milyondan çox pula
Bizim qəzetlərin bugünkü durumu, həmin hökumətin səhvində yer alanların bugünkü durumu iflas, tirajsızlıq, oxucu marağının ölməsi yalnız və yalnız oflu baş redaktorlara ayrılıb. Bugün götürün hər hansı bir baş redaktorun maşınlarının qiymətini və salam, KVDF-dən gələn pul o yerlərə xərclənib və biz indi bilirik hansı binada, hansı mərtəbədə məsələ 3 ev bir adama düşüb. 3 ev bir qəzetə düşüb. Bu yaxşı, bu necə püşlatmadık? Püş necə atılırdı Azərbaycanda ki, baş redaktorun qardaşı oğlu, dayısı oğlu, nə bilim, bibisi oğlu falan, bunun hamısı bir mərtəbəyə gəlir, hamısı bir mərtəbəyə çıxır. Yəni 98-ci ildən başlayan proses bugün həmin indi gördüyümüz və müşahidə elədiyimiz bir fiasko ilə nəticələnib və məlum olub ki, Azərbaycan hakimiyyəti Azərbaycan mediası adından xərclədiyi 150 milyon manatdan çox pul uçub gedib. Sizin Mehman Əliyevlə belə bir müsahibəniz vardı, qalma-qalma müsahibə adlandırmaq olar onu hətta. Bu müsahibədən sonra sizi çağırmışdılar prokurorluğa. Orada sizə senzura barəsində ümumiyyətlə yazma, etmə, eləmə dedilərmi bəy? Məni prokuraturaya bir neçə dəfə çağırıblar və yeri gəlmişkən, bunu ilk sizə deyirəm, eksklüziv olaraq sizə deyirəm, mən artıq prokuraturanı məhkəməyə verdim. Yəni o ki, məni o çağırıb xəbərdarlıq etmələri haqqında məhkəməyə verdim və mən çox istəyərdim ki, həmin o çoxsaylı baş redaktorlar var, gedib hamısı sakitcə Rüstəm Usubov bağıran kimi o xəbərdarlıqları imza atıblar. Mən çox istəyərdim onların hamısı prokuraturanı məhkəməyə versinlər, çünki prokuraturanın mətbuata nəzarət etmə səlahiyyəti yoxdur. Baş redaktoru çağırma səlahiyyəti yoxdur. Mən iki dəfə çağırmışdılar, bir avqustun 18-də keçən il, bir də yanvar ayının 25-də. Və yanvarın 25-dəki müsahibə Mehman Əliyevlə götürdüyüm müsahibə idi və orada biz Əli Həsənov, hörmətli Əli Həsənovla danışırdıq, onun fəaliyyəti haqqında danışmışdıq. İkinci dəfə, birinci dəfədən fərqli olaraq, yox, nə elə qışqırmadılar, nə bağırmadılar, nə demək. Mənə ümumiyyətlə yazma, mənə ümumiyyətlə bunu etmə demək olmaz. Yəni, bizim hökumət çox sağ olsun, onu artıq sistem bilir. Sadəcə olaraq, Mehman Əliyevdən niyə müsahibə götürdüyümü dedilər. Mən də dedim, Mehman Əliyev hər yerə müsahibə verir. Amerikada da müsahibə verdi, Avropada da hər yerə Mehman Əliyev gündə danışır. Nə dəyişdi ki? Bir, o ikincisi də ki, Mehman Əliyev çağırır, soruşur da. Burada məndən niyə soruşursun? O məsələdə hətta məndən iş demədilər ki, müsahibəni çıxardı. Bu müsahibəni vermə, davamını vermə. Elə bir şey demədilər. Normal oldu, normal söhbət elədik. Rüstəm Usubovla. Təbii ki, Rüstəm Usubovun təhdidləri var idi, hədələri var idi. Düzdür, sonunda mənə bir ruçka hədiyə elədi. Amma o, sadəcə o təhdidlər səviyyəsində qaldı. Yəni, biz sənə cinayət işə çıxa bilərik, səni bir də həbs edə bilərik. Elə bir qadağa olmadı. Mənə senzura ilə bağlı nə isə yaz, nə isə de, nə isə demə. Onunla bağlı əlavə bir şey olmadı bu dəfək çağırışda. Seçkilərdən sonra yeni təyinatlarla bağlı nə fikirləşirsiniz? Mən bu haqda bir dəfə danışmışam, amma seçkilərdən sonraki təyinatların birincisi, biz 100 gün gözləməliyik ən azından. Deyir o, kənd təsərrüfatı naziri gedib, nə bilim, tarlada zaddı gəzib eləyib, qalısız, uzasız, onu danışırlar, hakimiyyət qəzetləri zaddı yazır, ay da, kənd təsərrüfatı naziri gedib, tarlada gəzib filan, nə bilim, bir pambıqçı ilə nə bilim, nə eləyib. Birincisi, biz 100 gün gözləməliyik. Bu, demokratiyanın şərtidir. İkincisi, biz demokratik ölkədə olmadığımıza görə heç 100 gün gözləməyə ehtiyac yoxdur. Çünki biz bilirik ki, indiki təyinat kimi ora təyin edirlər eləsinlər. O təyinatda hər hansı bir nəticə əldə eləmək mümkün deyil. Üçüncü və ən əsası, təyin olunanların hamısı gənclərdir. Və bu təyin olunanların heç birini biz tanımırıq. Şəxsən mən 30 ildir Azərbaycanda media ilə məşğulam, bunun 20 ilini baş redaktor olmuşam, informasiyalı olmuşam, informasiyalar axını gəlib mənə və mən ölkənin ən informasiyalı adamlarından biri olmuşam. Mən bu adamların heç birini tanımam. Söhbət ondan getmir ki, o günü biri yazmışdı ki, sən kimsən ki, sən onu tanıyasan filan. Biz heç kim olsaq belə, biz xalqla hakimiyyətin arasında vasitəçi rolunu oynayırıq. Bizə dördüncü hakimiyyət deyirlər. Birinci hakimiyyət icra hakimiyyətidir, ikinci hakimiyyət qanunverici hakimiyyətdir, üçüncü hakimiyyət məhkəmə hakimiyyətidir, dördüncü hakimiyyət bizik.
Niyə dördüncü hakimiyyət deyirlər? Biz bu qrupların heç birinin içində olmuruq. Biz onların hamısının işinə və vəziyyətə nəzarət edirik. Vəziyyətə biz baxırıq. Anlata bildim mi? İndi bu təzə təyin olunan nazirlərin hamısı cavan-cavan gənclərdir, kadrlardır. Oxusun Cambridge-də, oxusun Oxford-da, 12 dil bilsin. İngiliz, Rus, Fransız, İt, Qurt, hamısını bilsin. Bu dillərin hamısı bunu nəyi dəyişir ki? Xalq tanımırsa. Bu adamların birinin bir müsahibəsinə rast gəlməmişəm. Biri bir yerdə müsahibə verməyib, biri bir medyadan çıxmayıb, biri bir medyadan tanış deyil. Birini tanımırıq, birinlə bizim əlaqəmiz yoxdur. Nə bilək, hə, deyirlər, ay, filan kəs, filan kəsin oğludur, filan kəsin yaxşı adamdır, ay da, Göyçəridir, belə tanıyırıq. Ay, əvəz Zeynalı, Göyçəridir, sizdən bir nazir gəlir. Kimin oğludur, filan kəsin oğludur, ay da, deməli, yaxşı adam ola bilər. Çünki bu dədəsi, babası yaxşı adam. Dövlət belə idarə olunmaz ki. O baxımdan, təyin olunan adamlar, mən demişdim, biraz qəribçiliyə salınmasın. Bax, məsələn, Zahir Oruc. Bax, bu hakimiyyəti müdafiə eləmək üçün nə gəldi bu adam danışır? Düzdür mü? Bax, real, irreal, nə gəldi Zahir Orucdan çıxır da? Amma halbuki Mərdə Mərdanədə müsahibəyə gəlib vermir, ha? Qaynar Qazana gəlmir, ha? Qaynar Qazana Zahir Oruc, elə ilan vuran alçaqdan qorxan kimi müstəqil suallardan qorxur. Yəni, elə nəzər var ki, mətbuatda Zahir Oruc belə hökumətin deyək, danışan dili, xeyr. Zahid Oruc müstəqil sualdan elə qorxur ki, ümumiyyətlə elə qorxur ki, Zahid Oruc bütün ona baxmayaraq, Aqil Abbas o gün dedi ki, Heydər Əliyev peyğəmbərdir, düzdür mü? Hə, onu da məsələ Qaynar Qazana çağırmışaq. Məsələ tutaq ki, Siyavuş Novruzov, məsələ tutaq ki, Qənra Paşayeva, başqa kimi deyim, Azər Həsrət. Azər Həsrət gəlib. Bu, bir Azər Həsrət gəlib. Qənra bir il yarım dedi ki, gələcəm, mütləq gələcəm, sonra gəlmədi. Siyavuş Novruzov 2 il mən oyaladı, oyaladı, oyaladı. Bugün sabah bir seçkilər keçsin, filan olsun, gəlmədi. Zahid Oruc o gün mən yazıb ki, qoy görək dünya hara gedir. Mən də yazdım ki, Zahid bəy, dünyanın hara getməyinin Qaynar Qazanda müsahibəyə nə dəxli var? Dünya hara gedir, keçsin. O qədər özlərini ağırlı hesab edirlər ki, o qədər bir tərəfli qol vurublar ki, bunlar bir sən eləyir, bunlar futbol oyunu təyin eləyirlər. Komanda heç kimi yox qarşı tərəfdə. Yox, bir nəfər də yoxdur. Heç olmasa 3 yaşlı bir uşaq olsa top təsadüfən ona dəyə bilər. Qapı da açıq. Anlata bildim, buranın futbol oyunu budur. Heç o Kiyevlə, Dinamo Kiyevlə o nemeslərin oynadığı kimi də deyil. Bura elə tək qapı, elə vurdum qol, vurdum qol, vurdum qol. Ha, bir bədbəxt uşaq da bir gəlin oturun, bir cəmiyyətin sualları sizə verilsin. Yaxşı, mən hətta onunla da razıyam. Bəzən ona da demişəm ki, İstəmədiyimiz sualları çıxarda bilərik. İncitmək istəmirəm da bu adamların bu adamlar da budur. Amma bütün bunlara baxmayaraq, təyinat bunlar olsaydı mən başa düşərdim. Mən bilərdim Zahid Orucun profili nədir. Zahid Oruc yıxar amma kəsməz. Azər Həsrət nə olsun mətbuat şurasındadır, biraz istəyir ki vicdanlı görünsün. Qənira Paşayeva ümumiyyətlə adamı vecinə almaz, amma gedər kimsəsizin işini görər, bir şəhid balasının problemi olarsa gedər onu həll eləyər. Yəni, bir fərqli baxış bunlarda ən azından var. Rauf Arifoğlu o günü bir söz dedi, Əli Həsənovun yanında. Dedi ki, deputatlarınız danışmasın. Çünki Rauf Arifoğlu bu düşərgədən çıxan adamdır. Rauf Arifoğlu ən azından sözünü, danışığını bilən adamdır. Rauf bunlara xəbərdarlıq edir ki, deputatlarınız danışmasın, çünki danışa bilmirlər. Hadir Əcəbli danışır, problem. Aqil Abbas danışır, problem. Bunun hansını, bunu gərək oturub, ümumiyyətlə, bunlara dəf keçəsən ki, bunu danışmaq olar, bunu danışmaq olar. Olmaz. Yəni, o baxımdan hətta bunların belə təyinatını mən normal qarşılayardım. Çünki biz bilirik ki, Qənərlə Paşayeva bir nazir ola bilər, o birindən də yaxşı ola bilər, işləyə bilər filan. Hətta islahatlar o həddə belə deyil. Baxın, hakimiyyət o dərəcədə etibar eləmir ki, öz kursuna, öz adamlarına, hətta Aqil Abbas, hətta Zahid Oruca vəzifə vermirlər, hətta Qəniriyə vəzifə vermirlər. Deməli, təyinatların hamısı boş, mənasız və əhəmiyyətsizdir. Bir qanun quluzadə gətiriblər şeyə, o boyda nəhəng nazirlikləri, iki nazirlik, üç nazirliyi birləşdirib veriblər ona. Nə fəaliyyəti var? Gələndən internet yoxdur, saytların mənasız bloklanması baş verir. Ondan sonra yeri gəlmişdir, bu sayt bloklanması məsələsi də tamamilə başqa
bir çalar qazanıb, son günlərdə bizə məlum olub ki, ümumiyyətlə bunu heç Rabitə Nazirliyi də bloklamırmış. Bunu prezident aparatında oturan cavan 2-3 dənə uşaq blokluyurmuş, istəyəndə də açırlarmış. Ona görə də təzə təyinatlara mən yenə də Allah uğur versin, prezident gətirib təyin edib, kəşk millətə xeyirli olsun, amma mən nəticəyə baxıram ki, bunu heç kim tanımırsa, bu adamlar texnokratdırlarsa, o zaman geçsinlər ikinci-üçüncü vəzifədə olsun, aparat rəhbəri olsun. Birinci adam çalışan adam olmalıdır. Birinci adam bu millətin problemlərini dərk edən olmalıdır. Hələ indiki dövrdə Azərbaycanda ord kimi, gecə-gündüz məşəl kimi yanan adamlar gəlməlidir vəzifəyə. Çünki bu millətin problemlərini başqa heç cür, heç bir ütülü qalıstıqlar, heç bir o nə bilim o böyük bahalı maşınlar, Cambridge-lər, Oxfordlar həll eləməyəcək. Bu millət o həddə gəlib dolub ki, o həddə gəlib dolub ki, bunun problemlərini həll eləmək üçün gecə-gündüz həqiqətən özünü bu işə verən adamlar lazımdır. Onun üçün də çox güclü və ciddi islahatlar lazımdır. Bu təyinatlar o islahatların xəbərçisi deyil. Azərbaycanda yeni əfvin gözlənəcəyi mövzumuz aşağı mövzusudur. Sizcə Cümhuriyyətin 100 illiyi ilə bağlı qızıl amnistiya ola bilərmi? Azərbaycanda qızıl amnistiya bircə dəfə olub, Əbülfəz Elçibəy hakimiyyətə gələndə. Ondan bəri qızıl amnistiya olmayıb. Və ümumiyyətlə olan amnistiya və əfləri diqqət eləmək lazımdır. Bu hakimiyyət heç bir zaman nəinki qızıl amnistiya verməyib, nəinki qızıl amnistiya verməz. Bu hakimiyyətin verdiyi bütün amnistiyalarda ağır cinayətlərə şamil olunmayıb. Bu hakimiyyətin verdiyi amnistiya bayırda gəzənlərə, həbsxanada bir dəbdə olan bir söz var, deyir, azadlıqda gəzənlərə veriləndi amnistiya. Bunlar ağır cinayətlərə amnistiya şamil eləmirlər. Amnistiya şamil eləyirlərsə, əfv olacaqsa, bu Mir Yusif Seyid, bu Mir Feyzullah Seyid o niyə tuturlar? Sən ki, əfv verəcəksən, bu Orxan Baxışlını niyə tutursan? Orxan Baxışlıya 234-ün 4-ün 3-ün ilə cinayətçi qaldırıblar. Mir Feyzullaya da. Bu 5 ildən 12 ilə iş deməkdir. Sən nə əfv, bu nə əfv siyasətidir, bu nə amnistiya siyasətidir. Ona görə də amnistiyalarda və əflərdə çox ciddi ehtiyatlı olmaq lazımdır. Amnistiya gözləmirəm. Amnistiya olsa belə, şərti işi olan, eşdə olan, azadlığa çıxmış məntəqə tipillərə filan şamil olunacaq. Amnistiya böyük maddələrə, ağır maddələrə şamil olunmayacaq. Əfə gəlincə, martda dedilər əf verəcək. Sonra dedilər, mayın 10-unda veriləcək. Mayın 10-u keçdi, Heydər Əliyevin 95 illiyi yadımdadır. Biz Heydər Əliyevin 90 illiyinə, Zərifə xanımın 90 illiyinə. Məhbuslar bilirsən necədir? Məhbuslar uşaq kimidirlər. Baxma, 15 il iş alıblar hamısı. Baxma, cinayət aləminin adamlarıdır. Uşaq kimidirlər. Onlar bir dənə mənasız bir söz buraxırdın ki, tutaq ki, ola bilər amnistiyada. O 954 dustaq var idi bizim 10 sayılı cəza çəkmə müəssisəsində. Uşaq kimi hamısı arxanıza düşürdü. Ayda, nə vaxt buraxırlar bizi? Bunlar buna izah eləmək mümkün deyil ki, arkadaş, sən 15 il veriblər, 120-ci maddə ilə adam öldürürsən, sən amnistiyalıq dövürsən. İndi əf siyasəti də elədir. Bu, ən ağır bir şeydir ki, martda o boyda 27 min dustaq kontingenti var. Hamı ümid eləyir, baxmayın, hamı ümid eləyir əfvə. Bilirsən ki, sən əfdə deyilsən. Amma burada bir şeylər yanır ki, bəlkə ola bilərək. Onları martdan maya qədər gözlətdilər. İndi mayın 10-u keçdi, məlum olur ki, yoxdur. Bu gedişatla heç bilmirəm, 100 illiyə çatacaq mı? 100 illiyə belə amnistiya, belə əf olmur. Ən azı bu müzakirə olunmalıdır, maddələr müzakirə olunmalıdır. Deməli, amnistiya yoxdur. Amnistiya olsa maddələr olardı. Əf siyasətinə gəlincə isə, bu o qədər qeyri-müəyyən bir vəziyyət var ki, məsələn, mən şəxsən gözləmirəm. Mən heç o məhkumların ümidlənməməsi üçün bu müzakirələri də doğru hesab eləmirəm. Hər zaman demişəm, əfdən sonra müzakirə eləmək lazımdır. Əf müddəti keçəndən sonra müzakirə eləmək lazımdır. Niyə əf verilmir? Əf siyasətini müzakirə eləmək lazımdır. Bu nə əf siyasətidir? Azərbaycan əf haqqında əsasnamə prezidentə heç olmasa ildə 4 dəfə əf imzalama səlahiyyəti verir və ümumiyyətlə prezidentin hər zaman əf vermə səlahiyyəti var. Prezident yeganə şəxsdir ki, müstəsna halda istədiyi zaman əf eləmə səlahiyyəti var. Həmişə ildə 2, 3, bəzən 4 dəfə əf verilirdi. İndi bu ildə 1-ə inib. Yəni, əf
və amnistiya haqqında mən müsbət heç bir şey gözləmirəm və güman edirəm ki, bu gedişatla əfvi ola bilər iyunun 15-də saxlasınlar, ola bilər Ramazan bayramı gəlir, onu desinlər. Amma o gözlənilən əf, həm də bu olunan həbslərə baxaraq mən o qənaətə gəlirəm ki, o dərəcədə gözlədiyimiz əf olmayacaq. Ermənistanda olan durum, baş nazir Nikol Paşinyan oldu, xalq etiraz edə ayağa durdu və belə bir hal formalaşdı Azərbaycan cəmiyyətində. Bir növ, nəinki Nikol Paşinyana, hətta Ermənistanda ayağa qalxan kütləyə belə simpatiya yarandı. Belə bir hal, bunda medianın rolu nə dərəcədə oldu sizcə? Biz erməniləri düzgün qiymətləndirmirik. Birincisi, bu yanlış, indi biləm, hakimiyyətdən gəlir, bəzən müxalifətdən də gəlir, nə bilim, Qızılgül inqilabı, narıncı geyinmək, qırmızı geyinmək, ağ geyinmək, belə-belə bir çox zamanlarda mənim heç cür anlamadığım müəyyən proseslər oldu. Kənardan bu şeyləri götürməyin tərəfdarı deyilim. Biz 1988-də imperiyanın üstünə nə ilə getdik? Biz 1990-cı ildə yanvar qırğınından sonra küçələrə 1 milyard gül çıxartdıq. 1 milyard qərənfil çıxartdıq. Bugünkü manatla, bugünkü pulla 500 milyon dollar eləyir. Bugünkü pulla. Zamanında 1 milyard idi. Yəni, o məsələdə o özənmək məsələsini mən ümumiyyətlə heç bir zaman qəbulləmirəm. Mən elə gəlir ki, bu millətin tarixi qəhrəmanlıqlarla doludur. Bu millətin tarixində yüzlərlə, minlərlə qəhrəmanlar və günlərin bir günündə proses yetişəndə bir cavan oğlan çıxacaq, məsələlərin hamısını həll eləyəcək. O, Ermənistan məsələsinə gəlincə, Paşinyan məsələsini Azərbaycan rəsmi informasiya agentlikləri, politoloq adlananlar o dərəcədə biraz fərqli diqqətə çatdırırlar ki, təsəvvür eləyin, nə qədər nihilist olasan ki, o günü biri deyir ki, Ermənistanın xilası bizim prezidentimizdədir. Nə qədər qanlıyasan ki, və Paşinyan da durub o gün deyirsən, deyib ki, Azərbaycan qorxaq xalqdır filan. Mən bayaq indicə gələndə mən o telefondan dostumun biri zəng eləmişdi və inan telefonda ağlayırdı ki, axı biz nə eləyək? Rəhim Qaziyevə, nə bilim, Etibar Məmmədova, Nəhmət Pənahova müraciət eləyirəm ki, getsinlər sərhəddə bunu mənə deyən Rəhim Qaziyevin qardaşı idi, Rahab Qaziyev. Ki, biz qorxaq deyirik filan. Bilirsiniz, bu milləti bu belə yanlış proqnozlarla, sanki Ermənistan, elə müxalifət də, elə sosial şəbəkə də, sanki orada demokratik proses baş verir, demokratik proses baş verəndə Paşinyan gələcək, deyəcək ki, alın da Qarabağ. Paşinyan nə eləri? Birbaşa Qarabağa gəldi. Birbaşa Şuşaya gəldi. Biz hadisələri düşmənin təqdimatında və yaxud da ki, özümüzü böyütmək üçün təqdim etməməliyik. Ermənistanda baş verənlər baş verdi və Ermənistanda mən bizim müstəqil politologların birindən dünən müsahibə götürdüm Qaynar Qazanda. Çox maraqlı bir fikir dedi. O fikirdir. Elə mən o fikirlə də razıyam. Bu bir böyük bir qəfəsdir. Bu Rusiyanın bir qəfəsidir. Orada o gəldi, bu gəldi. Bunun nə əlaqəsi var? Və buna icazə veriləndən sonra və verilməyəndən sonra Dağlıq Qarabağ məsələsində dəyişim yoxdursa, bunun nə önəmi ola bilər, nə özəntisi ola bilər? Biz Erməniyə niyə özənə bilərik? Nəyini özənə bilərik? Erməni nə elədi ki? Güya ki, nə dəyişdi ki? Ohaniyan o vaxt demişdi ki, bizi əsəbləşdirməsinlər, biz gedərik Kürə. Kürün qırağına o zaman mən Türkiyədə tələbə idim. Mən də bir yazı yazmışdım ki, Azərbaycanın müdafiə naziri müdafiə naziri olsa, Milli Təhlükəsizlik Naziri, Milli Təhlükəsizlik Naziri olsa, həmin o Ohaniyanın dili dibindən kəsilər və 10 saada mənim prezidentimin stolunun üstünə qoyulur. O fikirdə indi də qalılam. Paşinyan, bu Eynullah Fətullayev yazırdı ondan, Eynullah Fətullayev ilə bir dönəmin adamıdır, bir jurnalistdir. Paşinyan Azərbaycan xalqına qorxaq deyilsə, o qorxaqlığın, biz müharibə vəziyyətində deyilikmi? Biz müharibə qanunlarla yaşamırıq mı? Bu dövlətin 25 milyard dollar pulu ayrılmıyıb mı müdafiə qüdrətinə? Paşinyan bunu niyə deməlidir? Paşinyan niyə ümumiyyətlə Qarabağa gəlməliydi? Niyə rahat gəlməliydi? Niyə sərhəddən uçmalıydı? Niyə keçiddən keçməliydi? Niyə çaydan üzməliydi? Niyə? İndi bunun hamısını soruşmaq lazımdır Azərbaycan xalqı. Hamısını soruşmaq lazımdır
Azərbaycanın müdafiə nazirindən, Azərbaycanı idarə edənlərdən, hörmətli Ali Baş Komandandan 25 milyard dollar pul xərclənib müdafiə qüdrətinə. Biz demişik ki, Ermənistanın bizim silaha ayrılan pulumuz Ermənistanın dövlət büdcəsindən çoxdur. Demişikmi? Hanı bu? Nəticə hanı? Hər uşaq-muşaq, hər dünənin yaramaz orta səviyyəli jurnalisti gəlib Azərbaycan xalqın nəsəblərindən oynayacaqsın. Bu bilirsiniz hamısı nədən gəlir? Jirinovski deyir ki, bir zamanlar Azərbaycan prezidentini təhqir eləmişdi ki, o dünyanın ən zəngin prezidenti də onun 8 milyon qoyunu var. Biz həmin Jirinovskini gülçək içində bura gətirdik, Azərbaycana gətirdik. Prim verdik biz onlara. Biz onlara prim veririk deyə bunlar hamısı danışır, anlatabildim mi? Bunun cəzası yoxdur. Niyə cəzası yoxdur? Çünki Azərbaycan telekanalları çox güclü mütəxəssislərlə dolub daşır. O Tolik, nə bilim, Elza Seyidcahan, hamısına hörmətim var, heç birinin xətirinə dəyməsin. Mən bunu onları aşağılamaq üçün demirəm. İnanın, Brilliant xanıma da hörmətim var, Aygün Kazmiyevə hörmətim var, nə bilim, ay kişi, bax, bütün oynayanlara, toyda faiqa, hamısına hörmətim var. Amma Azərbaycan efiri bunlara verilməməlidir. Bunların müğənnili saati var, bunlar Azərbaycan xalqını zaten toylarında gəlirlər, yarım saat oxuyur, 10.000, 15.000, 5.000, 3.000 alırlar. Bunlar eşrət içində, bunlar kef içindədir. Bunların altında 300 minlik maşın, bunlar bir-birinlə onun yarışına girirlər, onu olsun. Amma sən Azərbaycan mediasını, Azərbaycan cəmiyyətini bugünə gətirib salarsansa və sən Azərbaycan cəmiyyətini bu qədər çöktürərsənsə, Azərbaycanın düşünən adamlarla bu qədər düşmən olub içəri soxarsansa hamısını, o zaman səhət dünənin bir dılğır Paşinyanı çıxar, deyək ki, Azərbaycan xalqı qorxaqdır. Onu Çeçen də deməmişdim. Bir Çeçen uşaq deməmişdim ki, ya Azərbaycan iştoli, yəni mən Azərbaycanlıyam, yəni mən qorxaqlıq mənasında. Amma biz Qarabağ cəhbəsində, biz digər cəhbələrdə, biz iştirak elədiyimiz fin müharibəsindən bu tərəfə, nə bilim, ikinci dünya müharibəsindən bir bu tərəfə Azərbaycan xalqı hansı böyük savaşda üz qaraldıb ki? Hər yerdə biz başımız ucu olmuşuq. O boyda SSR-in içərisində, o boyda ikinci dünya müharibəsində ermənilər bizim əleyhimizə ola-ola, ruslar əleyhimizə ola-ola, biz oradan 39-40 Sovet İttifaq qəhrəmanımız var, bizim generallarımız yetişdi. Bizim general Həzastanov elə üçüncü dəfə olacaqdı, vurdular. Onda, indi hamı bilir ki, bunu ermənilər vurdurdu. Yəni, bu xalq, bu millət nə zaman qorxaq oldu ki? Budur mu bizim inkişafımız? Analogsuz inkişaf budur mu? Adamdan soruşarlar ki, mənim Azərbaycan xalqının 25 milyard dollarını, 25 milyarda kişi, sən, mən və bu otaqda oturan 5-10 adam oturuz ömür boyu hesablasaq, saysaq, ömrümüz yetməz. 25 milyard dollar müdafiə qüdrətinə pul gedib. Niyə Paşinyan əlini qolunu sallaya-sallaya gəzməlidir? Bu ölkənin 3 dənə, əstəğfurullah, bunun 3 dənə, 5 dənə bir qrupları yoxdur mu ki? Bu gənc, bu cəngavərlər yoxdur mu ki, getsin bu adamın qulağını babası Andranikin qulağı kimi kəssin? Gətsin, qoysun, desin, al, bu da sənin demokratiya. Yəni, demokratik düzən və kimi göstərib, ona özənməyə ehtiyac yoxdur. Bu ayrı bir məsələdir ki, Azərbaycan xalqı başında 10 illərlə, 15 illərlə eyni adamı saxlamamalıdır, avtoritarizmə yuvarlanmamalıdır, diktaturiya yox deməlidir. Onlar hamısı ayrı, amma bu məsələdən kənardadır. Biz nə gözləyirik? Bizim politologlarımız nə gözləyir? Güya ki, bir erməni demokrat gələcək. O da Qarabağ məsələsində bizlə uzlaşacaq və biz güya ki, ədalətli həll variantını tapacaq. Qarabağın ədalətli həll variantı 2S-S. Silah və savaş. Mən bu haqda çox uzun müddət əvvəllərdən də yazmışdım. Silah və savaş. Yəni, Ermənistan cəmiyyətində baş verən proseslərin demokratiyanın da heç bir əlaqəsi yoxdur. İndi bir-birini yeməklə məşğul olacaqlar bir müddətdən sonra Paşinyanı da devirəcəklər. Biz təxminən onu yaşamışıq. Ona görə bizə gülməli gəldi o şeylər. Amma Qarabağ məsələsini biz ondan imdad gözləyək, özənək ki, Allah, nə yaxşı bu gəldi, məncə çıxış yolunda deyil. Çıxış yolundadır ki, Ermənistan cəmiyyəti onun yerə parçalanıb. İndi Azərbaycan ordusunun ağlı başı olsun, həqiqətən də biz müstəqil dövlətiksə, həqiqətən də Rusiya ilə idarə olunmuruqsa, həqiqətən də arxamızda biz Rusiyanın tapşırığıyla durub oturmuruqsa, buyurun, girin, Dağlıq Qarabağ məsələsi bir həftəlik məsələdir. Bir həftəyə həll edin, sərhədləri çəkin, geçsin Paşinyan yazsın, köşəsini yazsın, onu da sonra biz dərc edəyərik.
Belə bir məlumat da çıxdı ortaya ki, Paşinyanın hətta atası belə Azərbaycanlı olub. Lap pis də. Atası Azərbaycanlı olubsa, deməli, daha amansız olacaq da. Daha qəddar olacaq da. Ruslar, biz Rusiya boyunca, Rusiyada bizim yüzlərlə, minlərlə övladlarımız var. Baxdalım, bizi bugün bu qanikənlərin hamısının atası, babası bizimkilərdir. Elə bilsiniz, o yaxşıdır ki, qan qarışıb, qan qüdrətlənib da, türk qanı qarışıb da. Əviz bəy, son sualımız belə olsun. Azərbaycan mediasının, ümumiyyətlə Azərbaycan cəmiyyətinin yeni inkişafına doğru gedən yolu nədə görürsünüz? Valla, bizim durumumuz çox çətindir, çox ağırdır. Yəni, biz həm müəssisə yarada bilməmişik. Yaranan mexanizmlər, demokratik mexanizmlər də darmadağın olub. Azərbaycan mediası indi ayrı-ayrı fərdlərin üstündə qalır. Yəni, ayrı-ayrı... yəni, belə deyim də, ömrünü media vermiş adamların üzərində yeriyir hələ. Kənarda müəyyən Azərbaycan mediası var, müəyyən nümunələr var, amma kənardakılar ölkənin daxilinə təsir eləmə, nüfuz eləmə baxımından daxildəki media ilə müqayisə apara bilməz. Bütün hallarda Azərbaycanın taleyini Azərbaycanda yaşayanlar və Azərbaycanda mübarizə aparanlar və Azərbaycanda yazanlar həll edəcək. Mən ona əminəm. Ona görə dirənib ölkədən hələ ki getmirəm. Yəni, ölkədən getdinsə, ölkə ilə bağın kəsildi. Əslində, bizi idarə edənlər də onu istəyir. Ki, sən ölkədən get, sən bağın kəsilsin, get otur Avropada, nə deyirsən de. Əslində, bugün aparıcı siyasət odur. Biz medianın son qalan o insanların da bir araya gətirib nəyisə eləmək istəyirik. Ona görə bir media klubu elan elədik. Sambalı bir heyəti var. Mən əminəm ki, Azərbaycanda çox ciddi potensial olan yazarları o ətrafda birləşdirmək olacaq. Yəni, bu Azərbaycan hakimiyyətindən çox asılıdır. Azərbaycan hakimiyyəti həqiqətən də medianın düzəlməsini, alternativ bir media, alternativ bir səsin ortaya çıxmasını istəsə, biz müəyyən şeylərə nail olacaq. İstəməsə, bax eləcə partizan müharibəsindən məşğul olacaq. Qəzetlərimizi bağlayıblar. Saytlarımızı bağlayacaqlar, digər saytlara çıxışlarımızı bağlayacaqlar. O vəziyyətə gələcək ki, mən bir ara bu keçən il hökumət saytı, bizim saytı vuranda mən o zaman düşündüm ki, başqa yol qalmır. Yəni, biz çəkək, YouTube-a qoyaq, oradan Facebook-la işləyək. Köşələrimizi Facebook-da yazıq. Yəni, bundan o tərəfə qalmır ki, hələ bizim ağırlı deputatlarımız bəzən onu da deyirlər ki, Facebook-u, YouTube-u bağlamaq lazımdır. O zaman böyük bir, bütün Azərbaycan ərazisi boyunca bir 12 metr hündürlüyündə ona pulumuz da var. Yəni, neftdən, qazdan gələni onu verib bir 12-13 metr hündürlüyündə divar çəkmək olar. Mən Bağdatda, mən bu yaxınlarda Bağdatda oldum. Bağdat elə idi. Məsələn, Bağdatda getmək mümkün deyil. Bağdatda hər yer beton divarlarla mühasirədir. Orada şiələr yaşayır, burada sünnülər yaşayır, burada kürtlər yaşayır. Bağdadı belə bir hala salıblar. O zaman biz də, əgər Facebook-u da bağlayacaqsa, YouTube-u da bağlayacaqsa, o zaman ona pulumuz çatar. Yəni, o daş divara ona pulumuz çatar. O da Qaradağda dağlar var. Dağları sökürlər, dağları daş eləyib, satırlar bu millət onsuz da. Həmin o dağları daş eləmək olar, qumumuz var, Orta Asiyadan zaten gətirmək də olar, Ağcaqın çölündən zaten. Azərbaycana böyük bir 10 metr, 15 metr hündürlüyündə şeylər tikmək olar, divarlar tikmək olar. O da necə şəhərdə, bu Bakını görmüşsünüz, bu Bakını istədikləri zaman həbs eləmək gücündədir hakimiyyət. Əslində, o Formula 1 oyunları var. Əslində, o Formula 1 oyunları təkcə oyun kimi baxmayın ona. Azərbaycan hakimiyyəti şəhərə necə həbs edə bilər əmin, praktikasını keçir. Əmin olun. Buna əmin olun. Şəhəri necə həbs edə bilərik? Səbayel həbs olundu. Bulvarı həbs etdik. Bir də gördüm, çıxdıq oradan gözəl göy çəkən, oxudular Astifidən ki, 5 gün Nərmanov rayonu həbs olunacaq. Və salam qardaş, bu sən nə eləyir, nə eləyirsən ki zaten? 11 gün 3 milyonluq şəhərin 2 milyonluq ərazisi həbs olunur. Buna kim nə deyə bilir ki? Və eyni zamanda bunu ölkələrə tətbiq eləmək olar. Yəni, məsələ, Quba rayonuna bir il inzibati həbs cəzası verildi, məsələ. Belə şeylər eləmək olar. Yəni ki, o baxımdan bunların hamısı zarafatdır, amma bu 1984 əsəri var. Oxumayıb, siz onu oxuyun. 1984-ü mən həbsdə oxuyanda az qaldım, ölə. Gördüm, nəfəsim zadım çatmır.
Və bunlar elə hala gətiriblər, ölkəni. Bunlar hər yerdə telekamera, bunlar hər yeri çəpərliyiblər, bunlar hər yer... İnsanların 5 metr yer vermirlər adamlar nəfəs alsın. Bunlar toplum halında ölkəni həbs eləsələr belə gözləri doymaz. Nə yaxşı dünya var bu, Xəyir Rıza rəhmətlik deyir ki, nə yaxşı ki İstanbul var, nə yaxşı ki Ankara var. İndi nə yaxşı Vaşinqton var, nə yaxşı ki Brüssel var, nə yaxşı London var. Ankara, İstanbul da bizə haosdur, orada da rahat deyilik. Amma heç olmasa oralar var, heç olmasa oraların qorxusundan hələ ki bunlar bir ölkəni çəpər almayıblar. Ölkəni də çəpər alanda hər şey düzələr. Son sual belə deyim, Ankara və İstanbul bizə haosdur dediniz, yadıma bir məsələ düşdü, Hüseyin Abdullayevin həbsi. Hüseyin Abdullayevin həbsini Türkiyədə tutulub Azərbaycana gətirilən və yaxud da Gürcistana tutulub Azərbaycana gətirilən bəzi siyasilər olur. Bunlar necə qiymətləndirmək olur? Ölkənin, ölkə çox pis yerə gedir. Yəni, o bir adamı... Siz nə edim, istəyirəm, üzr istəyirəm. Bizim dostumuz kimdir, düşmənimiz kim, bəllidir. Onu deyirəm, elə mən də onu deyirəm. Ölkə çox pis yerə gedir. Bir adamın adam hər şeyini almamışdan əvvəl ağlını alır. Bu bir məşhur məsələdir. Amma indi bizə baxın. Əfqan muxtarlığını Gürcüstandan oğurladılar, gətirdilər. Çünki Gürcüstanda bir kümələnmə var idi. Emin Hüseynov gəlmişdi, orada bir yer götürmüşdü, Objektiv TV oradan başlayırdı, uşaqlar hamı ora gedirdi. Müəyyən maliyyələşmə məsələləri filan orada rahat idi. O Gürcüstan pəncərəsini Əfqan muxtarlığı ilə bağladılar. Bu, Azərbaycanın təkcə qüdrəti deyildi. Bu, Gürcüstan demokratiyasının ölümü idi. Həm də Azərbaycan xalqının ürəyində. Biz onu göz yaşları içərisində Gürcüstanı dəfn elədik. Məsələ səngidir. Allah rəhmət eləsin. Oradan heç eləməsin. Heç eləməsin. Əgər sən imitasiya eləyirsənsə, sən Avropa Şurasında, sən beynəlxalq təşkilatlardan Azərbaycana ayrılan pulları, gürcü qeytələri alır, yeyir. Çox rahat. Məsələ, hətta Ermənistan qeytələri alır, yeyir. Hətta Ukrayna qeytələri Azərbaycana ayrılan pulların üzərində vuruş gedir. Çünki Azərbaycan hakimiyyətinin ağılının ucubatından biz təxminən 50-70 milyon dollar arası pul itirmişik. Vətəndaş cəmiyyətinə gələn pulu itirib, Azərbaycan hakimiyyəti bunu istəmir. Oradan keçdi Ukraynaya. Ukraynada Fikrət Hüseynini tutdular. Şükür ki, Fikrət o şər məngənəsindən çıxa bildi. Amma Rəsul Quliyevi də tutmuşdular. Yəni, Ukrayna görülür ki, bizim üçün Ukrayna da təhlükəsiz ölkə deyil. O təhlükəsizlik zolağına Azərbaycan hakimiyyəti. Gürcüstandan sonra Ukraynanı qatılıb. Bunu da anlaya bildik. MDB-dir, gerdə qalıblar, bunlardan bizə hay olmaz, filan filan. Bəs Türkiyə, min illik Türkiyə, bəs bizim ümidlə yanaşdığımız, bizim həvəslə, həsrətlə baxdığımız Türkiyə. Nə fərqi var? Erdoğan CHP-liləri ittiham edir ki, 1946-cı ildə siz Azərbaycanlı əsrlərin 150-sini verdiniz. Qarsda sərhədi keçmədən güllələdilər Sovet sərhədçiləri. Nə fərqi var ki? Erdoğan da indi eynən Hüseyin Abdullayev verib. Yəni, bu o deməkdir ki, sən Azərbaycan pasportundan, Gürcüstanda, Ukraynada, Türkiyədə rahat gəzə bilməzsən. Sən Avropada o 3-5 dövlətə qapanıb qalmalısın. Hələ biz bilmirik ki, Azərbaycan xalqının pullarının nəticəsində bizim Fransadan, Almaniyadan bura paketləyib adam gətirə biləcəkmi bu hakimiyyət? Yəni, bu hamıya göstərir ki, bizə göstərir ki, yəni biz Hüseyin Abdullayevi gətirdiksə, sizə əzər keçərik. Biz Gürcüstandan o tərəf bu tərəf eləməyin. Fikrət Hüseyinli kimi Allahınıza şükür eləyəriz. O tərəfə bu tərəf eləməyin, Gürcüstanda da belə eləyərik. Yəni, bu həm Türkiyə demokratiyasının, Ukrayna demokratiyasının, Gürcüstan demokratiyasının ayımıdır. Eyni zamanda Azərbaycan hakimiyyətinin təhlükəsizlik zolağını bu boyda genişləndirməsidir. O zaman dünyadakı proseslər hara gedir ki? O zaman biz onu da anlamamalıyıq ki, ya Senatda, Kongresdəki olunan müzakirələrin sonu nədir, Brüsselin sonu nədir? Yəni, doğrudan mı Azərbaycan kimi balaca bir dövlətin idarə edənləri bütün dünya demokratiyasına meydan oxuyur? Belə mi çıxır? O belə çıxırsa, o zaman bizə yenə də bu ölkədə qalmaqdan, bu ölkədə vuruşmaqdan, bu ölkədə mübarizə aparmaqdan başqa yol qalmır. Çox sağ olun, Əvəz bəy. Gəldiyiniz üçün təşəkkür edirəm. Təşəkkür edirəm, mən təşəkkür edirəm. Bugünlük bu qədər, əziz izləyicilər. Müzakirə saatının bugünkü qonağı Xural qəzetinin təsisçisi və baş redaktoru Əvəz bəy Zeynalı idi. Sağ olun, salamat qalın.